Verin ne uşaq bulunun, bu milleti kırmayın, Neftaz ölkəsində bizi niye bu günə qoysunuz bu? Mən bu yolda mən canımı qoymuşam, atamı şəhid vermişəm. Emin Əmrullayev, sən bu təhsil şöbəsinə bir dənə gətir, midir qoyulur. Heç kim heç kimi saymır, orada vali at oynadır. Mən bunlara heç də verməmişəm deyim, pulsuz girib deyil, ona görə məni incidirlər. Kanalımıza Ağdam rayonunda məcburi köçkün düşmüş Rüfət Qurbanı müraciət edərək deyir ki, onun həyat yoldaşı məktəblərdən birinə Ağdam rayon icra başçısının köməyi ilə təmənnasız işlə təmin edilib. İşlə təmin etsələr də artıq 39 gündür onun həyat yoldaşının maaş kartını təhsil şöbəsindən vermədiklərini və pulsuz işlə təmin etdikləri üçün onları narahat etdiklərini deyir. Şikayətçi məsələ ilə bağlı araşdırma aparılmasını ölkə başçısı İlham Əliyev, vitse-prezident Mehriban Əliyeva və təhsil naziri Emin Əmrullayevə müraciət edərək kömək istəyir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin dilindən eşidək. Salam, əziz dostlar və əziz izləyicilər. Mən burada müraciətim Azərbaycan Respublikasının prezidentinə və BİSA prezidentinə və Azərbaycan Respublikasının təhsil naziri Emin Əmrullayevə. Mən burada müraciətim, deməli, şikayətim ondan ibarətdir ki, mənim şikayətim Ağdamın təhsil şöbəsindən bağlıdır. Oranın sektor müdiridir, oranın işçiləridir. Bir də bu Bərdə 866 nömrəli qəsəbənin 3 nömrəli məktəbin direktorundandır. Şikayətlərim. Deməli, mən Ağdamın məcburi köçkünəm, Ülfət Qurbanov. Həmi şəhid evladıyam, ikinci qrup əliləm. Özüm asma xəstəliyindən uzun müddətli əziyyət çəkirəm. Yəni, devlət başçısının və BİSA prezidentin göstərişi əsasında mən 2005-dən indiyənə kimi müalicə olunam devlət xəstəxanasında, SEMAŞ-da, özüm asma xəstəliyi ilə əziyyət çəkirəm. Mən burada cənab prezidentə və burada müraciətim təhsil naziri Emin Əmrullayevədir müraciət edirəm. Bir də mən burada müraciətimi və şikayətimi Ağdamın icra başçısı Vaqif müəllimə mən bildirmək istəyirəm ki, deməli mən bir ay, iki ay bundan qabaq müraciətlərdə şikayətlər elədim ki, mənə özümün ailə üzvüm 5 nəfərdən ibarəti 3 az yaşlı evladım var, evladlarıma baxa bilmədiyimə görə mən Ağdamın icra başçısı Vaqif müəllimə müraciət eləmişdim ki, mənim yoldaşıma buradan bir texniki iş verəsiniz və köməkli eləyəsiniz, mənim yoldaşım işə girsin və uşaqlarıma baxa bilmirəm. Bunu cənab başçı göstərişi ilə və tapşırığı ilə dərhal onu həll elədi. Həll elədi, ona görə mən icra başçısı Vaqif Həsənova təşəkkürümü bildirirəm ayrılıqda. Mən indi burada Vaqif müəllimələr, cənab prezidentə və BİSA prezidentə Emin Əmrullayevə bildirmək istəyirəm ki, deməli, Ağdamla işləyən sektorun müdiri Valik, oradan deməli, Tural, bir də deməli, Zeynalov Turaldır, bir də Valikdir, sektorun müdiri, rəisi. Deməli, bir də bu üç nömrəli məktəbin direktoru. Yəni, xarım olduğuna görə adını çəkmirəm, yəni direktor deyib, yəni deyirəm onu, ki biləsiniz. Deməli, cənab prezident və hörmətli Mehriban xanım, məlumuz olsun ki, sizlərə də müraciət elədim. Mən Ağdamın icra başçısına da müraciət elədim. Sizin və Ağdamın icra başçısının göstərişinə mənim şikayətimə baxılsa da, məni, deməli, yoldaşımı təmənnasız işə qoydular, indi də 39 günlük kartını vermirlər. Mən indi üzümü tutub kimə müraciət edeyim, kimə deyim ki, biz vətəndaşların müraciətinə baxılsın, nə Vaqif müəllimi saydılar, icra başçısını. Hətta Vaqif müəllim regionun rəisinə nə dedi, özüm də regionun rəisinə zəif oldum ki, mənim başıma belə bir iş gəlib, Zahid müəllim də sağ olsun, deyir ki, mən bu dəqiqə sektor müdiri Valih müəllimə tapşırıq verirəm. Amma indi burada məsələ odur ki, mən ona görə mən müraciətimi və çıxışımı eləmək istəyirəm ki, Zeynalov Turaldır, bu valiyyətdir, bu icra, deməli, təhsil şöbətliyin egemonlarıdır. Bunlar heç kimi eşitmir. Mən şəhid ailəsiyəm, şəhid evladıyam. Məni eşitmirlər, əliləm, hərbi, ikinci qrup hərbi əliləm. Deməli, bunlar mənim yoldaşımın kartını vermirlər. 39 gündə deyin görüm, mən təhsil naziri Emin Əmrullayevə demək istəyirəm ki, 39 günə vətəndaşın kartını verirlər, hələ də verməyiblər, vermirlər. Ha, bax, deyirsəm, deyir, indi də. İndi də gelib demişəm, deyir, indi zakaz verirəm, 10 günə gələcək. Deməli, biz ona kimi acımdan ölməliyik. Bu uşaqlar qırılmalıdır. 2 dənə uşaq böyüdürəm mən əskərliyə üçün bu vətən yolunda. Babası getdi, şəhid oldu, indi nəvəsi də gedib şəhid olacaq sabahları. Və bu uşaq bunu da vermirsiniz.
Deyin görün, uşaq pulu da vermirsiniz. Bunu demirəm, uşaq pulunu hələ demirəm. Ey uşaq pulunu da verin. Verin uşaq pulunu. Bu milləti qırmayın. Ne iftihaz ölkəsində bizi niyə bu günə qoysunuz bu? Mən bu yolda mən canımı qoymuşam, atamı şəhid vermişəm. Emin Əmrullayev, sən bu təhsil şöbəsinə bir dənə gətir, midir qoy, direktor qoy. Yoxdur burada direktor. Heç kim heç kimi saymır. Orada vali at oynadır, Tural at oynadır. Bunlar öz başınalıq eləyirlər. Çünki mən bunlara heç nə verməmişəm deyim. Mənim pulsuz girib deyil, ona görə məni incidirlər. Bunu bilir Emin Əmrullayev. Cavan oğlansa, məndən 3 yaş böyüksə. Ayıb olsun sənin bu işçilərlə, yaratılmaz işçilərlə Emin Əmrullayev. Sizdən artıq dərəcədə xahiş edirəm. Vali haqqında, sektor müdiri haqqında, Tural haqqında. Üst sayılı məhkəmin direktoru haqqında tədbir görün. Sizdən xahiş edirəm. Mən buradan Kanal 24-ə, Kanal 13-ə xahiş edirəm. O anar müəllimdən, əziz müəllimdən və Kanal 24-ün rəhbəri Tural müəllimdən xahiş edirəm ki, mənim bu videolarımı verin. Sizdən artıq dərəcədə xahiş edirəm. Çünki bir şəhid evladına verdikləri zülümə baxın. Haq 39 günə qat gəlməz. Nədir mənim direktor mənim başımı oynasın? Niyə vali sektor müdürü mənim başımı oynasın? Niyə orada işləyən Tural müəllim mənim başımı oynasın? Artıq dərəcədə xahiş edirəm, bunlar haqqında bir tədbir görün. Vaqif müəllim, bunlar haqqında bir tədbir görün. Burada Ağdamda bu idarə müdürləri qudurqanlıq edirlər. Sizdən artıq dərəcədə xahiş edirəm. Ağdam İcra Hakiminin birinci mavilinə zəhv vurmuşam, ikinci mavilinə zəhv vurmuşam, bunların hamısına zəhv vurmuşam. Heç bunları da sayan yoxdur. Artıq dərəcədə sizdən xahiş edirəm.